Erdoğan hakimiyyəti sabah Türkiye'den geçse biz bilmirik yeni gelecek Türkiye hakimiyyəti Azerbaycan Qarabağ savaşında tutacağı mövqe ne olacak? Əslində bugün Türkiye'de baş verenlerin de esas sebeplerinden biri Türk devletleri təşkilatı ve yeni nizam qurulu. Biz de hala da kalmışıq o ümumi sözler doların artmasının esas sebeplerinden biri Erdoğan'ı hakimiyyətdən uzaqlaşdırmaq, öz adamlarını getirmek, bölgədə ve regionda özlərinin sözlərini ve Azərbaycan axırı ne olacak? Azərbaycan o hala gelecek ki Süleyman Dəmirəl kimi deyəcək ki gedin Rusiya ilə razılaşın. Və yaxud da deyəcək ki biz helikopter verə bilmirik. Düzdür ya? Yəni hər Türkiyədəki iqtidar Azərbaycana indiki kimi yanaşmayacaq. İki gündən bir Hüsnü Sakar buradadır. Çavuşoğlu buradadır. Erdoğan buradadır. Erdoğan da Qarabağı qarış-qarış gəzib. Yəni biz bu məsələdə birmənalı olaraq Türkiyənin və Türkiyənin hazırki iqtidarının yanında olmaq, Türkiyənin yanında olmaq bir yana, hazırki iqtidarının xalq olaraq da, millet olaraq da, dövlət olaraq da Türk iqtidarının yanında olmaq. Nəinki biz zarur edək. Baxın, Özbekistan'da, Qırğızstan'da, Qazaxıstan'da bütün Türk dövlətləri bugün AK Parti'nin yanında olmalıdır. Yəni belə bir çıxmasın. Biz 6 böyük Türk dövləti var. 6 dövlət yerləri müstəqil. Və buna zarur edək. Biz elə bilin ki, Türkiyə bizim bu Türk dövlətlərinin nəydi? Aqsaqqalıdır. Sabah Türkiyə nəsə olsa digər dövlətlər əzilər. Biz ona görə Türkiyənin bizim belə deyək də bu Türk dövlətləri təşkilatının aqsaqqalının ayaqda qalması üçün əlimizdən gələni eləməliyik. Amma bir də sosial şəbəkələrdə Avropa aşiqləri ilə Rusiya aşiqləri bəhanə axtar Türkiyənin. Qardaş, nəyə sevinirik? Erdoğan hakimiyyətinin zəifləməyinə niyə sevinir? Qardaş, Erdoğan F-16'larını gətirib 30 durmuşdu Bakıda. Düzdür ya yox. Bəli. Erdoğan Çavuşoğlu barmaq silkəni dedi ki, biz hər an Azərbaycanın yanında. Hulusi Akar dedi, biz istənilən an Azərbaycan müraciət etdiyi an ordumuzla orada. Qardaş, növbəti bir iqtidar. Mən məsəl üçün garantiyam yoxdur ki, CHP iqtidarı gəlib bunu deyəcək. Və yaxud da Akşener iqtidarı gəlib bunu deyəcək. Ona görə qardaş da biz nəyimiz